Allah Teala buyurur. Bunu Şeyh İbn-i Teymin şerhde getirir. وَمَنْ أَضَلُّ مِمَّنْ يَدْعُوا مِنْ دُونِ اللّٰهِ مَنْ لَا يَسْتَجِيبُ لَهُ اِلَى يَوْمِ الْقِيَامَةِ Kıyamet gününe kadar Allah'tan gayri çağırdıkları, Allah'tan gayrilerini çağıranlar daha doğrusu, onlara ki kıyamet gününe kadar onlar cevap vermeyecekler. Bundan daha azgın yol sahibi kim olabilir? Yani Allah Teala'dan başka çağırırlar, o çağırdıkları da onlara cevap vermeyecek. Allah diyor, o çağıranlardan azgın yolda kim olabilir? وَهُمْ عَنْ دُعَائِهِمْ غَافِلُونَ Onlar da, yani dua ettikleri məbudlar, ilahlar da onların dualarından xəbərsizdirlər. Bunlar onları çağırırlar, onların da xəbəri yoxdur. وَإِذَا حُشِرَ النَّاسِ O zaman ki insanlar həşr olunacaq, kanu lehum ada, onlara düşman kesilecekler. Yani deyəcəklər, siz bizi niye duyurdunuz? Siz bizi niye çağırırdınız Allah'tan geri? Biz Allah'a çağırdık, siz niye bizi çağırırdınız? Allah Teala el eləyəcək ki düşman kesilecekler onlar kıyamet günü. Ve kanu bi ibadatihim kafirin. Ve onların ibadetlerine küfür eləyəcəklər. İbadət olunmuş Allah'tan qeyri ibadət olunmuş ilahlar. Qardaşlar, dua ibadətdir. Dua ibadətdir. Bax Allah nə deyir Quran-ı Kərimdə? Deyir ki, Allah'tan qeyrilərini çağıran, hansı ki çağırdığı ona cavab verməyəcək, cavab verə bilməyəcək. Ondan azğın kim ola bilər? Allah'tan qeyrisinə dua edəndən azğın kim ola bilər? Dua ettikleri de o dualardan habersizdi. O zaman ki kıyamet günü heşr olacaklar. Onlar, yani onlar ki Allah'tan gayri ibadet olunmuş şeyler idi. İnsanlar, taşlar, ağaçlar vesaire ve lahir. Onlar onlara düşman kesilecekler. Dizi siz bize niye dua ediyordunuz? Allah ve kanu bi ibadetihim. Onlar, yani ibadet olunmuş ilahlar, onların ibadetlerinden küfür eləyəcəklər. Birinci de dua eləyənlər, sonra deyir ki ibadetlerinden. Allah deyir ki onlar ki Allah'tan gayrilerine dua eləyirlər ve ayağın axırında geldi ki dua olunanlar onların ibadetlerine küfür eləyəcəklər. İbadetlerine, deməli dua ibadetdir. Deyirsən, deyir yox, dua yox. Dua belə eləyərsən falan kəsə, o da gedər deyir Allah'a vasiteler götürür özünə. Hansı ki heç bir şəriətdə, heç bir dində bunlar varid olmayıb. Çünki peyğəmbərlərin dinləri bir dənədir. Peyğəmbər sallallahu aleyhi ve sellem və qardaşları, ondan əvvəlki peyğəmbərlər bir nurla gəliblər. O da tevhidullah. Allahı tevhidləşdirmək.